Herkese salam əziz xanımlar, kanalıma hoş geldiniz. Gəlin biz bugün hinduşka ətindən dadlı, ləzzətli bir yemək hazırlayaq. Mən hinduşka ətimi doğramışam və indi isə qoyuram bir buğum qaynamağa. Bəli əziz xanımlar, gördüyünüz kimi hinduşka ətimiz qaynayır. Üzərinə soyuq su tökdüm və bunu qaynatdım. Və mən başqa bir qazanda soğanlarımı doğrayacağım. 5 ədəd soğandan istifadə edirəm. Hinduşka ətimizə soğanları daha bol eləyirik ki, daha da dadlı olsun. Çünki soğanlar yeməyi daha da dadlı, tamlı edir. Bəli, əziz xanımlar, gördüyünüz kimi mən soğanlarımı doğradım. 5 ədəd soğan doğradım və yağımı əlavə etdim. 200 gram təbii ərinmiş yağ əlavə etdim. İndi isə soğanlarımı qızardacağım. Çox da qızartmayacağım, yəni biraz ağ qalmalıdır. Sonra isə qaynanmış hinduşka ətlərimi çıxardıb, soğanımı əlavə edib, burada da soğanla bərabər qızardacağım. Bəli, əziz xanımlar, gördüyümüz kimi soğanımız saraldı, artıq qovruldu. İndi isə mən qaynanmış ətlərimizi, hinduşka ətlərimi baxın, soğanıma əlavə edirəm. Qaynatdım hər birini. Tam bişməyib. Bişməyinə az qalıb. Və mən indi isə tökürəm soğanıma və soğanımda yaxşı-yaxşı qovururam. Bir xeyli qovrulandan sonra istərsəz pomidor və yaxud istəməsəz əgər pomidor, sveci pomidorunuz yoxdursa, tomat pastasından, pomidor tomatından istifadə edə bilərsiniz. Bu cür hinduşka ətlərimi yaxşı-yaxşı qovururam və duz da əlavə edirəm. Əziz xanımlar, və mən çox təpələmə olmadan xörək qaşığınla, baxın, bu cür duz əlavə edirəm. İndi isə ağzını örtürəm və yavaş-yavaş qovrulacaq hinduşka ətimiz. Çox dadlı, ləzzətli bir yemək alınacaq. Bəli, əziz xanımlar, qovruldu artıq hinduşkamız. İndi isə mən bir qaşıq tomat pastası əlavə edirəm. Tomat pastası əlavə edib, biraz da tomatla birlikdə qovururam. Əziz xanımlar, qovruldu artıq hinduşka ətimiz. İndi isə mən həmin hinduşkanın suyundan, qaynatdığımız ətin bulyonundan ətimizin üzərinə əlavə edirəm. Çox su əlavə etmirəm. Biraz daha pişdikdən sonra mən kartoflarımı dilimləyəcəm və hinduşka ətimə əlavə edəcəm. Bəli, əziz xanımlar, gördüyünüz kimi mən kartoflarımı soyub hazır eləmişəm, iki bölmüşəm və yeməyimiz artıq pişdikdən sonra tam biraz pişməyinə az qalmış bu kartoflarımı əlavə edəcəm və çox az sulu bir hinduşka ətimiz olacaq. Çox dadlı, ləzzətli. Özünüz də görəcəksiniz. Bişirməyə dəyər yəni. Beləliklə, əziz xanımlar, artıq yeməyim hazırdır. Hər kəsə nuş olsun. Baxın, bu cür gözəl bir yemək hazırlaya bilərsiniz hinduşka ətindən. Çox gözəl görsənir. Əgər videolarımı bəyənsəz, abunə ola bilərsiniz. Kanalımı bəyənib abunə olmağı unutmayın, əziz dostlar. Hələlik.